Həm hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masaza kəsəbəsində çox gözəl, əla keyfiyyətlə tikilmiş gözəl bir həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etdim ki, ev 5 otağa yaralıdır. Gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var. Hal-hazırda çölündə təmir tamamlanmağa doğru gedir. Evin hər bir tərəfi qoşa daşla inşa olunub. Masaza kəsəbəsində ən hündür və ən gözəl yerlərin birindədir. Gördüyünüz kimi bax bu formada belə bir gözəl görünüşü var. Heytiyan sahəsi ümumilikdə 2 sotdan ibarətdir. Bax bu formadadır. Heytiyan sahəsi var. Alt hissəsində yəni boş bir sahəsi var. Bu hissəni də yəni istəyə görə otaq kimi bölüb 5 otağlı ev kimi də istifadə etmək mümkün. Gördüyünüz kimi yəni atma taxtalar çox yaxın məsafələrlə atılıb, tam keyfiyyətlə inşa olunmuş beton kəmərlərdir. Bax görürsüz, hamısı tam qanuni olaraq yerindədir. Yəni evin tikincisi çox keyfiyyətli aparılıb həqiqətən. Yəni tam təmirlidir. Qısa müddət ərzində yəni yekunlaşıb veriləcək. Və burada aşağıda belə bir sanitar qovşağın yeri idi ki, gələcəkdə yəni buranı təmir edəndə yəni, burada sanitar qovşağı yəni tam hazır şəkildə olardı. Və burada belə bir yay mətbəxinin yeridir. Yaxınlığında orta məktəb və 569 nömrəli marşrut xətti var. Yəni həyətanın sahəsi çox iri həcimlidir. Ordan yəni ağac güləçməyə üçün yer saxlanılıb. Daxil olub evin içində də sizə daha yaxından tanış edəcəm. Bu həyətan sahəcin görürsüz, çox geniş və əla şəkildə qalır. Tam hündür, gözəl havalı bir ərazidir. Əhmətli evet, izləyicilərimiz daxil oluruq evin dəhlizinə. Gördüyünüz kimi çox gözəl divar kağızları seçilib. Otaqları mən sizə deyirəm ki, satışda olan gördüyünüz 99% Alt garajlı evlərdən tamamilə fərqlənən və seçilən bir evdir. Qonaq otaqlarının ölçüsü deyək və yaxud da yataq otaqlarının ölçüsü deyək və ən əsası mətbəxinin ölçüsü digər evlərin, yəni otaqlarının həqiqətən seçilir. Yəni tamamilə fərqli bir evdir. Yəni bu fərqliliği görmək üçün sadəcə yəni bu evə gəlib tam yaxından baxmaq lazımdır. Görürsüz, yəni həyət sahəsi çox geniş qalır. Bu hissə ümumilikdə ağac güləltmək üçün yer saxlanılacaq. Bax belə bir Gono <laughs> otağıdır. Döşəməsi taxta poldur. Evin 4 bir tərəfi qoşa daş döşəmə ilə üzəcəyimiz. Bu e, qapıdan təxminən 150 metr aşağıya düşürsüz. 569 nömrəli marşrut xətti gəlir. Avtovağzal metro stansiyasından gəlir. Yəni ərazidə marketlər, yaşayış üçün zəruri olan digər obyektlər tam vağ mövcud şəkildədir. Və baxın burada belə bir, bir yataq otağıdır. Bu yataq otağının ölçüsü təxmini olaraq, yəni 14-15 kvadrat metrlidir. Yəni mən təxmini ölçüləri sizə qeyd edirəm. Arxa tərəfi də boşdur, yəni işıqlıdır. Kombi xətlərini görürsüz, yəni çəkilib. Evin təmiri həqiqətən çox yüksək səviyyədə aparılıb. Burda belə bir növbəti otağıdır, yataq otağıdır. Gördüyünüz kimi bu formada. Və burda belə bir hamam otağıdır. Yəni çox gözəl, səliqəli, göz oxşuyan bir təmiri var. Yəni şəxsən mənim özümə çox, yəni qəşəng, yəni əla bir evdir bu ev. <laughs> yəni evin üstünlükləri çoxdur. Yəni ərazi də çox sakit, rahat, qonşuları yaxşı qonşulardır həqiqətən. Yəni şəxsən özümü tanıyıram. Yəni bu evin ən gözəl xüsusiyyətlərindən biridir. Mətbəxi görürsüz? Yəni, mətbəx də genişdir. Və gələk ən əsas məsələyə ki, bu evin qiymətinə. Qiyməti çox sərfəlidir. Səhədlər də tam dairəsindədir. Evə alırsınız, birbaşa olaraq notarial xidmətdə alıq-satqı prosesi aparılır. Və baxın, burada patlokda işıqlar yerə qoyulub. Burada da qəşəng, yəni dekor işıqlar qoyulacaq. Qiyməti 61 min manatdır eksklyuziv olaraq bizim kanalda olan bir qiymətdir. Yəni bir çox baxacağınız videolarda, yəni bu evin qiyməti bu qiymətə olmayacaq. 61.000 manata yalnız və yalnız bizim kanaldan gələn müştərilər üçündür. Sənədlər tam qaydasındadır, ağ qısatığı tam material qaydada aparılacaq. İzlədiyiniz üçün təşəkkürlər, kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın.